Dəyərli dostlar, sizlərə salam olsun hər birinizə. Sizlərə mən bu günləri elə bir möhtəşəm ev təqdim eləyirəm ki, belə bir ev, belə bir ərazidə yoxdur dəyərli dostlar, həqiqətən də. Xırdalan şəhərində Heydər Əliyev adına prospektdən cəmi 30 metr məsafədə, yəni mərkəzi yoldan 30 metr məsafədə, tam təmirli, paket kupçalı, yəni evin də, torpağın da sənəti olan ideal bir həyət evini təqdim eləməyə gəlmişəm sizlərə. Evimiz 3 otaqdan ibarətdir, səliqəlidir, qoşa daşla tikilidir. Qaz, su, işıq daimidir. Mərkəzi kanalizasiya sistemi. Yəni bugünkü gündə bu ərazidə belə qiymətə ev tapmaq sıfıra bərabərdir, dəyərli izləyicilər. Həyətinə də bir dənə avtomobil rahat daxil olur. Sizə təqdim elədiyim otaq qonaq otağı idi. Keçək evimizin koridor hissəsinə. Bura deməli evimizin əsas giriş qapı hissəsidir. Əsas girişdən daxil olarkən evimizin içərisinə bizi koridor hissəsi qarşılayır. Sağda yerləşir qonaq otağımız. Solda geniş həcmi olan mətbəx, ümumi sanuzel və iki dənə də ayrı-ayrılıqda yataq otaqlarımız. Pəncərələrinin qarşısı tam açıqdır. Baxın, mətbəxini sizə təqdim edeyim. Belə bir gözəl, səliqəli bir mətbəx alanımız var. Gördüyünüz kimi tam təmirli geniş mətbəximizdir. Mətbəxdə də stol qoyulub əyləşmək üçün. Stil sistemimiz kombidir. Evdə 2 kondisioner qalacaq və bəzi əşyalardan da bəziləri. Yəni onu dəqiq bilmirəm, onu ev yiyəsindən danışmaq lazım. Bura böyük yataq otağımızdır. Baxın, buranın da pəncərəsi evin yoluna baxır. Mərkəzi yoldan dəyərli dostlar, 40 metrdən az bir məsafədə çərdədir. Həyətinə avtomobil rahatlıqla daxil olur. Geniş ölçüyə malik otaq həcmləri. Yəni bir sözlə çox bir müştərilərimizin axtardığı ev budur. Qoşadaş olsun, sənəti tam qaydasında olsun, yola yaxın olsun dəyərli dostlar. Bu evdir siz axtardığınız. Qiyməti də münasib qiymətdir. Bazar qiymətindən ucuz bir qiymətə təklif olunur. Görürsüz burada da yataq otağı. Gördüyünüz kimi qoşadaşdır. Pəncərələrin dəmir barmağı quraşdırılıb. Divarla da kifayət qədər məsafəsi var. Keçək indi isə evimizin sanitar qovşağını təqdim eləyim. Oradan da həyət qisminə keçək. Ətraflı məlumat üçün nömrələrimiz var. Əlaqə saxlayın, buyurun. Burada yerləşir həyəti. Yerdən 5 daş kürsü üzərində inşa edilib. Baxın, həyətinin üstü qapalı naves. Həyətdə kombisi, pitminutkası, motoru, bir sözlə ideal bir ərazidir dəyərli dostlar. Diqqətinizə görə, vaxtınızı bizə ayırdığınıza görə təşəkkür eləyirik. Sağ olun.